fame. Yaşadığımız zaman kəsində xoşbəxt günlərimizlə bərabər neqativ günlərimiz də olur. O günlər ki, hər xatırladığımızda bizə kədər və ya əsəb hissi yaşadır. Bu neqativ xatirələr bizim həyat tərzimizə də mane olur. Bəs onlardan necə azad olaq? Bugün master class rubrikamızda NLP üzrə master trener Babək Bayramovun köməkliyi ilə bizim xoşbəxt yaşamağımıza mane olan neqativ xatirələrdən qurtulmağın yollarını öyrənəcəyik. Hər kəs hər hansısa bir neqativ xatirəni xatırlamasını istəyirəm. Xatırladınızmı? O zaman gözünüzü yumun, onu bir yaşayın. Hadisəni xatırlayıb hiss etdikdən sonra onu xəyalımızda təsvir edirik. Həmin o xatirəni xatırladıqca içinizdə harada olduğunu, simptomun hara gəldiyini müəyyənləşdirməyinizi istəyirəm. Baş verən neqativ hadisəni qarşımızdakı ekranda təsvir etdik. Bəs sonra nə edək? Həyatda olmayan şeyləri zehində insan yarada bilir. Bu, insan yaradıcılığının hüdudsuz olduğunu göstərir. Siz həyatda uça bilmirsiniz, ancaq zehninizdə uça bilərsiniz. Hətta Einstein elədiyi kimi başqa qalaktikalara gedə bilərsiniz. Bütün bunların hamısını zehninizdə eləyə bilərsiniz. Bir dəfə baxdıq ekranda, artıq 5 dəfə də playback. Yəni, ekranda gördüyümüz hadisəni 5 dəfə lent kimi geriyə çevirərək baxırıq. İndi isə bizə tragediya kimi görünən hadisəni komediyaya çeviririk. Əvvəlcə hadisə iştirakçılarının burunlarını uzun təsvir edirik. Sizdən başqa bütün insanları da görə bilərsiniz, uzun burunla görün. Bu dəfə qulaqlarını da bir uzadın, bir 40 santı yuxarı doğru, doğuşan kimi uzansın. Başına da 2 dənə bantik qoyun. Play basın, bu cür baxın. Növbəti tapşırıq isə bizi incidən hadisənin ən təsirli məqamını foto şəklində görməkdir. O şəkili köhnəldin, çorunu beyaz eləyin, bu 40-cı, 50-ci illərin şəkilləri kimi, fotoqrafiyası kimi olsun, köhnə bir ramqada olsun. İndi o şəkili dayanmadan uzaqlaşdırın, kilometrlərlə, geçsin günəşə doğru bir yerlərdə partlasın, sonra gözünüzü açın. Neqativ xatirədən azad olmanın yollarını bildik, indi isə diqqətimizi hara yönəldəcəyimizi öyrənək. Diqqətimizi hara və necə yönəldək? Diqqət ya bir nöqtədə olur, ya da ki, birdən böyük, çox nöqtədə olur. Diqqət bir nöqtədə olanda, xaricdə olanda biz buna deyirik konsentrasiya. Diqqət daxildə olanda, bir nöqtədə olanda biz buna deyirik trans. Diqqət xaricdə olanda, birdən çox nöqtədə olanda biz buna deyirik diqqət dağınıqlığı. Daxildə olanda, birdən çox nöqtədə olanda biz buna deyirik meditasiya. Yəni, əsas məsələ diqqəti hara verməyimizdir. Və diqqəti əgər fürsətlərə veririksə, o zaman nə baş verir? Fürsətləri görməyə başlayarıq. Təhlükələrə veririksə, təhlükələri görməyə başlayarıq. Odur ki, gənclər, diqqətinizi düzgün hədəfə yönəldin ki, ən yaxşı fürsətlər də sizin olsun. Bugün insanların dünya təcrübələri və xəritələri haqqında bəhs elədik və neqativ xatirə çalışmasını örnək olaraq apardıq. Yoldaşlarımızın bəzilərində dəyişimin çox sürətlə getdiyini şahid olduq və növbəti dərsimizdə artıq dünya modellərinin və ünsiyyət modellərinin insan həyatına nə kimi təsir etməsindən, eyni zamanda effektiv ünsiyyətə necə nail olacağımızdan bəhs edəcəyik. Təşəkkür edirəm.